Beyləqan rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbiri nəticəsində narkotik tərkibli vasitələrin və həmin həblərin qanunsuz olaraq dövriyyəsində şübhəli bilinən şəxslər saxlanılaraq istintaqa cəlb olunub. Beyləqan rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbiri nəticəsində rayon sakinləri Ermin Quliyev və Təbriz Əlizadənin idarəsində olan avtomobil rayon ərazisində saxlanılıb. Avtomobilin yük yerinə baxış keçirən zaman 3 ədəd qablaşdırmada təmiz çəkisi 3 kg 330 qramdan artıq heroin, 1 ədəd bağlamada təmiz çəkisi 1 kg'dan artıq tiryək, eləcə də 150 ədəd pireqablin və 20 ədəd metadon həbləri aşkar olunaraq dövriyyədən çıxarılıb. Faktla bağlı Beyləqan rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Adı çəkilən şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Şamxalat Gözəlov, İlgiz Abdurrahmanlı, Dünya TV.